Salam, sabahınız xeyir olsun. Qoy sözünüz hə-hə, yox-yox olsun. Biz bu sözləri Məsihin təlimində görürük. Və bir növ bu qətilikdən, kateqorikliyidən danışır. Əgər İsa Məsih bu haqda bugün örgətsəydi, çoxlu insanlar yaxınlaşardılar ona, və mülayim şəkildə çalışardılar başa salmağa ki, İsa Məsih bu cür qəti olmaq məsləhət deyil. Bilirsən, yəni, insanları incitmək olar və vəziyyətlər fərqlidir və biz bilə bilmərik və bu kimi şeylər. Mən sadəcə hə və yaxud yox deyə bilmərəm. Mən gərək biraz bəziyim vəziyyəti və yaxud necəsə, yəni, amma İsa Məsih bunu gətirib bu yer üzünə. Qoy sözünüz hə-hə, yox isə yox olsun. Bundan sonra bunu Paul istifadə edir Korinflərə məktubunda, 2-ci Korinflərə məktubunda. O deyir, bizim sözümüz hə və amin idi. Bilinməyən bir şey deyil idi, bizim sözümüz hə və amin idi. Və sonra Yaqub da eyni prinsipi təkrarlayır öz məktubunda. Nə dərəcədə bu vacib prinsipdir ki, bu Rəbbin kişiləri bunu təkrarlaya dururlar. Qoy sözünüz hə-hə, yox isə yox olsun. Və mən başa düşürəm o vəziyyətləri, haçən ki, biz dilema qarşısında dururuq. Biz bilmirik, bir tərəfdən insanlar bizə yaxınlaşıblar və bizi dartmaq istəyirlər, hansısa bir yerə, harada ki, bizim imanımıza rahat olmayacaq. Bir tərəfdən mən düşünürəm, mən bu insanı itirə bilərəm. O bir tərəfdən düşünürəm, mənim imanım orada nə vəziyyətdə olacaq. Və düşünmək yaxşıdır və müdrik olmaq yaxşıdır. Biz həssas olmaq istəyirik. Ancaq bunu da demək istəyirəm ki, o vəziyyətlərdə də mən düşünürəm, mən müdrik olmaq istəyirəm və təbii ki, Rəbbin qarşısına qərar çıxardıram. Konkret qərar, hansı ki, kompromisə getmir, konkret bir qərar. Amma bugün mən danışmaq istəyirəm daha sadə şeylər haqda. Ki mənim beynim həmişə cavab fikirləşməklə məşğul olmaya bilər. Bəzi şeylər üçün mən hazır cavabam və bu ya hə ya yoxdur. Və Bibliya bizə öyrədir ki, bəzi şeylərə biz hazırıq cavab verməyə. Bu əqidələrdir bizim içimizdə. Bu çox möhkəmdir bizim içimizdə. Sən içki içirsən və mənə lazım deyil ki, mən beynimi, onun bütün düşüncə proseslərini yandırım və başlayayım düşünməyə. Yox, mən içmirəm. Bu çox gətidir. Yox, mən içmirəm. Və ondan sonra təbii ki, bu hətta müjdəçiliyə və çox gözəl söhbətə çevrilə bilər. Amma mənim beynim bununla yorulmayacaq ki, insana necəsə başa salsın, bilirsən necədir, mən filan şeyə görə içmirəm və yaxud filan şey. Yox, mən içmirəm. Və salam. Mən eşitmirəm, sən söyüş söymürsən deyirsən. Hə, yox, mən söyüş söymürəm. Düz deyirsən, mən söyüş söymürəm. Yox, çox qəti. Və yaxud, sən Bibliyə inanırsan. Hə, mən Bibliyə inanıram. Bəli, 100% mən Bibliyə inanıram. Və mən bu cür şey düşünürəm bugün ki, bəlkə bir vaxt ayırmaq lazımdır. Ki, bu cür suallara doğrudan öz hə və yaxud yox cavablarımı öz içimdə yerləşdirim. Hə? Və sadəcə düşünüm, nəyə inanıram mən? Necə inanıram mən? Mən inanıram ki, mən dəqiq, qəti şəkildə içmirəm,
dəqiq qəti şəkildə söyüş söymürəm, dəqiq qəti şəkildə oğurlamıram, yalan danışmıram. Hə? Və vəziyyət gələndə, insanlar və yaxud elə vəziyyət özü belə gətirəndə ki, bəlkə belə eləmək olar, mənim içimdə hazır cavab var və bu ya hə ya yoxdur. Çünki mən belə inanıram, mən buna başqa cür baxmayacağım.